insanlar var ki, biz onlarla bir dövrdə, bir cəmiyyətdə yaşasaq da, artıq onlar əsrimizin qəhrəmanlarına çevriliblər. Belə gənc qəhrəmanlardan biri də İlham Zəkiyevdir. 2 dəfə Paralimpiya oyunları çempionu, 2 dəfə dünya çempionu, 5 dəfə Avropa çempionu, əməkdar idman ustası, şöhrət ordeni, tərəqqi medalı, Heydər Əliyev fondunun təsis etdiyi Beynəlxalq Qızıl Çınar mükafatları laureatı və ilk dəfə keçirilən Bakı 2015 Avropa oyunlarının qalibi olan İlham Zəkiyevin həyat hekayəsi onu Azərbaycanın mərdlik və cəsarət simvoluna çevirdi. Elə biz də bu verilişimizdə İlhamın həyat hekayəsindən, onun yaşadıqlarından və bugünündən söz açacağıq. Gözəl əl qabiliyyəti var idi. Yaxşı rəsm əsərləri çəkirdi. O bizim sinifin və nəinki sinifin, həm də məktəbin divar qəzetinin ilham işləyərdi. Mən bir söz deyim, o vaxtı biraz başqa cür idi. İndi çox at kritikalardı, çox təbrik eləmək. Yəni, nəsə lazım olanda gəlib ilhama deyirdi, ilham çəkirdi, eləyirdi. Yəni, müəllimləri təbrik eləmək. Və yaxud da ki, belə deyək də 8 mart ərəfəsidir. Lövhədə ilham çəkirdi, təbrik edirdi sinifin adından mənimiyə bir gül şəkli və yaxud yeni ildə ilham eləyirdi onu. Yəni, çox gözəl əl qabiliyyəti olub ilhamın. İlham çox yaxşı, riyaziyyatı çox gözəl oxuyurdu. Yəni, açıq, mən ondan köçürdürdüm, mənə çox kömək edirdi. İlham coğrafiyanı çox gözəl bilirdi. Mən bir söz, bir epizod deyim sizə, fiktorinalar kestirdirdi biz o vaxt məktəblər arası, siniflər arası, sonra məktəblər arası. İlham arxası xəritəyə ölkələri göstərə bilirdi. Misal üçün, durub arxası deyirsən, misal üçün da filan ölkə, arxası xəritəyə o ukaskənə göstərdirdi ki, hansı elədir. Və o indi də qalıb İlhamda. İdmana gəlişim məndən 3 yaş böyük olan qardaşım Fikrətin sahəsində oldu. O özü güləşçi idi, sərbəst güləşlə məşğul olurdu. Mən də 10-11 yaşım falan da mən də qoşuldum ona, oyla getdim bir yerdə güləşə, məşq elədik. Bir üçlü yaxın məşq elədik. Sonra məşqimiz getdi xaricə, məşqimiz dağıldı. Və ondan sonra 15 yaşımdan mən gəldim Sumqayıt şəhərində Mehdi Hüseynzadənlə şəhər stadionunda Əhməd Məmir Rəcəblinin başçılığı altında judo məşqlərinə başladım. Və qısa müddətdə mənim Respublika daxili uğurlarım da oldu. Dəfələrlə şəhər çempion oldum, Respublika mükafatçısı. Və son yarışım oldu. 98-ci il iyun ayında Azərbaycan Kubokunun qalibi oldum. O Kuboku qazanmaqla mən Moskvada keçirilən Yeni Yetmələrin Olimpiadasına vəsiqə qazandım. Uşaqlıqdan biz dostuq, bir yerdə məşğul olmuşuq, bir yerdə güləşmişik. Hətta sambo yığma komandanın üzvü olmuşuq yeni yetmələr arasında. İkimiz də Respublika birinciliyin qalibi idi. O vaxt 98-ci ildə yeni yetmələrin oyunları var idi Moskvada. Və İlham hərbi xidmətə çağırıldığına görə orada iştirak edə bilmədi. Ailədə 4 qardaş, 1 bacı olmuşuq. Yəni, qardaşlardan ən balacası mən idi. Mənim böyük qardaşım da Qarabağ müharibəsində yəni ki, yaralanmışdı ayağından, ayağını itirmişdi. O, 2-ci qrup Qarabağ əli kimi evə dönmüşdü. O da 2012-ci ildə o dünyasını dəyişdi. Yəni, 4 qardaşı da bizim evdə 5 dənə hərbi bilet var idi. O böyük qardaşım o dünyasını dəyişən, onlar rəhmət əlsin. O, həm Rusun əskəriyində olmuşdu, həm də burada. Əsgərin hərbi qulluğunu keçmişdir. Müzik
yaşım tamam olduğundan bir ay sonra 98-ci il iyul ayının 2-sində hərbi xidmətə çağrıldım və hər bir Azərbaycan oğlu kimi mən də getdim vətənə borcu verməyə. İdmançı idim, yəni seçilirdim yaşlarımdan, fiziki göstəricilərimə görə. Ona görə Beyləqan rayonunda ən salih hərbiçilərin kəşfiyyat taburunu seçdilər məni və orada hərbi qulluğumu davam elədim. Nümunəvi xidmətimə görə fəxri fərmanım da var. Hər bir komandir istəyərdi ki, özünə sağlam düşüncəli, vətən sevən, millətini sevən, bayrağını sevən əsgərlərlə bir yerdə kəşfiyyatda, kəşfiyyatın tapşırıqlarının yerinə yetirməsində iştirak etsin. İlham Zəkiyev də bu qabiliyyətlər, yəni seçim edərkən gördü ki, var. Vətən sevgisi, həm güc var, həm idmançıdır. Yəni hər an komandirləri tapşırıqda olarkən verdiyi tapşırıqları yerinə yetirməyə hazır bir insan idi. O xidmət vaxtında, yəni kəşfiyyatçıların hazırlıq vaxtında özünü çox gözəl və iradəli göstərdiyi üçün biz onu öz kəşfiyyat qrupumuza götürdük. ...1999-cu ilin fevral ayının 4-də bu hadisə olubdu. Mən öz kəşfiyyat qrupumla 7 əsgər idi, İlham Zəkiyev onun içində olmaq şərti ilə komandanlıqdan tapşırıq aldıq. Füzuli rayonunun Aşağı Əbdürrəhmanlının sol istiqamətində düşmənin ön xəttini həm müşahidə eləməli idik və kəşfiyyat tapşırıqlarını yuxarı komandanlığın göstərişəsini yerinə yetirməli idik. İlham Zəkiyevə də mühüm bir tapşırıq vermişdik. O güclü olduğu üçün, idmançı olduğu üçün hər qrupda tapşırıqları yerinə yetirən insanlara bölünməlidir. Yəni hər bir əsgər öz işini görməyi bacarmalıdır. İlham Zəkiyevə də çox mühüm bir tapşırıq vermişdim. Həmin vaxt düşmənin snayperi, düşmənin atəş dəstəyi belə deyək, ön xəttdə olanı bizim hərəkətimizi izləyiblər, atəş səsi eşidilirdi. Əsgərim vardı Balakəndən, Ətəliyev idi, səhv eləmirəmsə, familiyası. Dedi, komandir, İlhamı vurdular. Döyüş tapşırığını yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gizgahımdan daxil oldu, sağ gizgahımdan çıxdı. Batalyon komandirinə məruz etdim, sanitarkasını göndərdi. Nəsə, uşaqlarla köməkli mindirdim maşına. Silahların təhvili verdim, özüm otdum yanına İlhamın. Füzulinin Yağlıvənd qəsəbəsində rota yerləşirdi. İlk tibbi yardım orada göstərdilər. Nəsə, sürdük maşına gəldik ora, həkimlər baxdı, sağ olsunlar. İlk tibbi yardım göstərildi İlhama. Ağrı kəsici vırıldı, sistem qoşuldu. Bakıdan dərhal professorlar yəni gəldilər Əhməd bəyliyə. Mən gecə yarısı ora çatmışdım və onu əməliyyata götürmüşdüm. Əməliyyat stolunda bəlli oldu ki, xəstənin hər iki gicgah nahiyəsindən dəlib keçən güllə yaralanması vardır və bu yaralanmadan sonra xəstə komadadır. Beyin yarası işte, o vaxt cərrahi işləndi və mən o zaman öz göstərişimlərimi verib qayıtmışdım. Mən bu sənədləri bir də təkrarladım. Mən yəni bura gəlməmişdən öncə bizdə xəstələrin xəstəlik tarixi arxivdə saxlanılır. Yəni, o dövrdə mənə məlum olduğuna görə 5 gün müddətində o komada qaldı. Beş gün sonra anamın səsinə komadan ayrıldım. Lakin ailəmdə hər tərəf qaranlıq idi və bu yaralanma nəticəsində mən görmə qabiliyyətimi tamam itirdim və evimizə birinci qrup Qarabağ müharibəsi əhli kimi döndüm. İlham bir gün mənə dedi ki, mənim gözlərimi aç, mən gedəcəm, həmin ermənidən öz qisasımı alacam. Lap öləcəm bəlkə, amma qisasımı alacam, amma sən mənim gözlərimi aç. Mən onu hərbi həkim komissiyasına təqdim etdim. Ordu sıralarından tərxis olunanda bunu eşitdi, çox narazıçılığını bildirdi. Ki, mən hələ işimi qurtarmamışam, sən məni
tərxis edirsən ordu ustalarını. Əlbəttə ki, atalar sözü var ki, dost dar gündə tanılar. İlham o dar gündə gördü, dostları da tanıdı. Şükürlər olsun Allahın böyüklüyünə. Yəni, bu yaralandan sonra 18 yaşım, 19 yaşım hələ tamam olmamışdı. Əlbəttə ki, bir gəncin birdən-birə bu belə bir hadisə başına gəlmək bütün onun planlarını alt üst elədi. Pesimizmə qapılmadı. Siz o əllərin yerə salmadı, yaşamaq eşqi ölmədi. Yəni, elementar bir şey götürək ki, İlham ondan sonra başladı təzədən idman eləməyə, reabilitasiya dövründə idman eləməyə və yeni-yeni zirvələr fəth eləməyə. Bu onu göstərdi ki, İlham həyat eşqi daha da alovlandı İlhamda. İlham ailəyə bağlandı, Allaha bağlandı, imanına bağlandı. Dəyişdi, yaxşılığa doğru dəyişdi, daha mükəmməlliyə doğru getdi. Onsuz da onun xasiyyəti, elə bir xasiyyəti var ki, çox mülayim xasiyyəti var idi. Yəni, heç kəsin xətrinə dəymək onun ağlından keçmirdi. Yəni, indinin özündə də, danışanda deyirəm, mən ən sevdiyim hisslərdən biri kimsə sevindirməkdir. Yəni, kimi nəsə eləyirəmsə, kimsə sevinirsə, bundan deyirəm, mən ona zövq alıram. Ay yarımdan sonra dönəndə məndən bir sual verdi ki, mən idmanla məşğul ola bilərəmmi? Biz adətən kəllə-beyin travmaları almış adamlara ağır fiziki işlər və idman tədbirlərindən azad olmasını məsləhət görürdük. Mən də bu prinsipi nəzər alaraq dedim, hələ sənə idman olmaz. Lakin o gülərəkdən dedi ki, mən artıq bir aydır məşq edirəm. Yəni, bu fenomen idi. Mənim idmana qayıdışım biraz qeyri-real görsənə bilərdi, amma 2002-ci ildə Milli Paralimpiya Komitəsi bunu reallığa keçirdi. 2002-ci ildə mən malcəmlə bağlı o vaxtki idman nazirimiz olan Əbülfəz Qarayev cənablarına müraciət elədim. O da mən haqda Olimpiya Komitəsinin prezidenti, cənab prezidentimiz İlham Əliyev cənablarına məruz elədi mən haqda. Və 2002-ci ildə məni göndərdilər Moskva şəhərinə, orada böyük bir göz klinikası var, ora müayinəyə. Düzdür, orada müayinədə bir ürəkçən bir şey deməsələrdə, həkimlər dedilər ki, bugünkü gündə hələ ki tibdə mümkün deyil sənin görməvi qaytarmaq. Qayıtdıqda oradan İdman Nazirliyində şöbə müdür var idi, bir gözəl insan Tağım Əlim Tağıyıb. Ona mən bu məsələni danışanda və söz arası ondan soruş ki, Milli Paralimpiya Hərəkəti var. Orada gözlənərlər üçün hər hansı bir idman növü varmı? O, yanımda da zəng elədi Milli Paralimpiya Komitəsinə və orada ona bildirdilər ki, cüdo idman növü var. Bəlkə məni qədər də o sevindi, dedi, sən alnıva yazılıb ki, sən dünya olimpiya çempionsan, get sabahdan məşqlərə başla. İdmana qayıdışım oldu 2002-ci il noyabr ayının 1-dən mən yenidən məşqlərə başladım, lakin bu dəfə Paralimpiya Hərəkatına. O mənə çıxarkən demişdi ki, mən idmançı olmuşam. Mən heç kimə möhtəc olmaq istəmirəm. Mən öz gücümü toplayacam. Mən yenə idmanı atmayacam. Tatamidə güləşərkən İlham, İlham bu eləmək lazımdır, məsələn, bu fəndi eləmək lazımdır. Bilməlim, siz mənə eləcə vaxtını, dəqiqəsini və yaxud rəqibin harada olduğunu deyin, narahat olmayın, mən onu atmalıyam. Yəni, özünə inamlıdır, yəni öz hərəkətində, gücündə və onu deyilir, həqiqətən eləyir. Məsələn, biz danışırıq ki, bu fənd işləyəcəyik, rəqib, məsələn, rəqibin qabağında və yaxud qaçmaq lazımdır, və yaxud hücum eləmək lazımdır, və yaxud yana çəkilmək lazımdır. Hər birini, İlham, elə bil ki, həqiqətən
nə danışmışdısa, onu eyni döşəkdə o addımlarını eləyir. Yəni, bax, belə bir işlərlə də o adamı təəccübləndirir. İdmançı kimi mən bugünə qədər hələ ilham kimi öqzün məqsədinə çatmaq üçün çalışan insan görməmişəm. Bugün bizim Sumqayıtda cənab Heydər Əliyevin bizə bəxş etdiyi və cənab İlham Əliyevin açdığı paralimpik kompleksimiz var. Bugün paralimpik kompleksinə siz nə vaxt getsəniz, İlham orada məşq edir. Bizim o sahə ilə məşğul olan idmançılarımız çoxdur. Amma o səylə, o iradə ilə, o əzmlə çalışan idmançılarımız təəssüflər olsun ki, azdır. Dördüncü il sentyabr ayının 20-si Qədim Ellada torpağında Afinada ilk dəfə idi Azərbaycan yığma komandası təmsil olunurdu orada judo idman növündən. Mən tək idim orada judo idman növündən və bu məsuliyyət mənim üzərimə düşürdü. İlk görüşüm orada oldu. Bir il öncə dünya çempionatında məğlub olduğum Kubalı idmançı idi Rafael Torres Pompa. Hamı biraz belə həyəcanda idilər ki, Azərbaycanda da orada da. İlham ona bir il əvvəl uduzub, o Kubalı çox güclü idmançı idi, dünya çempionu idi. Lakin bir dəqiqə 20 saniyə kifayət elədi o revanş aldım, ondan məğlub elədim. Yarın final görüşüm oldu, İspanyalı idmançı Fermen Campos Ariza 37 saniyə kifayət elədi, onu da tatamidən yola salıb, məğlub elədim onu 37 saniyə ərzində İpon xalı ilə. Final görüşüm oldu, Atlanta Paralimpik oyunlarının birinci mükafatçısı İngiltərəli idmançı Jan Roos. Onunla da görüş çox gərgin keçdi. Görüşdə 1 dəqiqə 2 saniyə ərzində onu da İpon xalı ilə məğlub elədi. Beləliklə cəmi 2 dəqiqə 59 saniyə qızıl medalı qazandım. Qədim Ellada torpağında mənim qələbəmin şərəfinə Azərbaycanın himni sədalar altında Azərbaycan bayrağı ucaldı. Həmən anda mən elə bildim ki, dünyada ən xoşbəxt insan mənimlə başqa ola bilməzdi. İlhamın özəliyi elə ondan ibarətdir ki, o rəqiblərini belə fiziki baxımdan görməsə də, yəni çox yaxşı hiss eləyir, hiss eləmə qabiliyyəti doğrudan İlhamda çox güclüdür. Və mən deyərim ki, rəqiblərini elə baxsaq, İlhamın görüşlərinə baxsaq, görərik ki, elə xalça üzərində rəqiblərindən daha aktiv işləyir və tatamini onlardan görən idmançılardan da yaxşı yəni, hiss eləyir və tatamini o döyüşü görə bilir. Həm də ki, çox əzmkar bir insandır. Yəni, hər şeyin kökündə əzmkarlıq, səy, məşq eləmək durur da. Və İlham da bunların hamısına dözür, təlim məşq toplanışlarında, yarışlarda. Ona görə də İlham bugünkü günü bizim paralimpiya üzrə, mən deyərdim ki, tək paralimpiya yox, ümumiyyətlə bizim idman arenamızda, idman aləmimizdə Azərbaycanın çox beləcəkdə qabaqda gedən idmançılarından biridir. Məğlubiyyət də qələbə də Allahdan verilən bir şeydir. İdmançı udardı, ucuzardı. Qalibiyyət mənim üçün çəkdiyim əziyyətlərin, zəhmətlərin bəhrəsidir. Qələbə o elədiyim məşqlərin bəhrəsidir.
2006-cı ildə dünya çempionatında orada məğlubiyyətlə üzləşdim. Lakin o məğlubiyyətdən mən nəticə çıxartdım. Kubalı idmançı idi. Yəni orada bir balaca mən özümü də yaxşı hiss eləmirdim. Zədələrim də vardı onlarda. Yəni ki, sözün dedi. Ondan sonra Kubalı dəfələrlə vurmuşam. İlhamın birinci dəfə məğlubiyyət olmasını 2006-cı ildə Fransada keçirilən dünya çempionatında gördüm. Yəni ilk dəfə İlham orada, yəni təsadüf, yəni mən buna təsadüf deyirəm. O orada uduzdu. İnanın ki, bəlkə də nə bilim, mən İlhamın ondan sonraki bu məşqlərinə, onun səyinə, onun necə çalışmağına mən həsəd apardım. Yəni uduzmağı İlham sevmir. Heç vaxt uduzmağı. Yəni mən bunu şahidiyəm. Və o illərdən başlayaraq mən İlhamda hər ola bilər ki, bəlkə də hər dəfə onu yadına salır ki, mənim yəni hansısa bir təsadüfi uduzmağım mənim həyatımda yəni dönüş bir yaradır. Bu ilin fevralında, 2015-ci il fevralında Macaristan İgil şəhərində Dünya Kuboku yarışları keçirilirdi və orada mən finala çıxdım. Yaponiyalı idmançı ilə Masaki Kento hansına ki 2012-ci il London Paralimpiya oyunlarında mən məğlub olmuşdum. O qızıl medal qazandı, orada mən birinci medal və burada revanş idi, mən ona finala çıxdım. Çox söhbətlər özümün də qulağına çatırdı ki, İlham da bacarmayacaq o Yaponla, Yapon İlhamı iki dəfə udub belə. Bütün o söhbətləri mən final görüşündə 1 dəqiqə 23 saniyə ərzində son qoydum. Yuka Vazariponla onu tam üstünlüklə məğlub elədim. Özümüzü sübut elədik. Mən İlhama bir idmançı kimi həmişə həm həsəd aparmışam, həm də İlhamdan fəxr eləmişəm. O yüzden İlhamı mən həmişə həsəd aparmışam ki, insan görmə-görmə bir-birə qələbələr qazanmağı doğrudan bu möhtəşəm bir şeydir. O yüzden mən İlhamı birinci belə deyəndim, mən onun azdaş yaşı olmuşam. Ondan sonra da biz yaxın münasibətdə olmuşuq, dostlaşmışıq. Para idman növləri elə bir idman növdür ki, yəni orada fiziki qüsuru olan idmançılar orada iştirak edirlər. Və İlham da görmə qabiliyyətini təmiz itirmiş bir idmançıdır. Amma İlhamın rəqibləri, əksəriyyəti hamısı görürlər. Bəziləri zəif görür, bəziləri demək olar ki, adi bir normal görür. Amma buna baxmayaraq İlham hamısına qalib gəlir, yəni bayrağı qaldırır, himnimizi səsləndirir. Bu da İlhamın Allah tərəfindən verilmiş bir vergidir. Çünki bir şey demək istəyirəm ki, o, bu İlhamın elə öz sözüdür. Deyir, yəni kör o insandır ki, həqiqəti görmür. Amma İlhamda həqiqətən bu sözün bir dərin bir mənası var. İlham mənəvi olaraq hər şeyi görür, hiss eləyir. Bu da onun bir özəlliyidir. Bu gücü də, qələbənin hamısını verən Allah. Və vətənə sevgi, əlbəttə ki, bugün idmana, idmançılara olan diqqət qayğı dünyanın heç bir yerində yoxdur. İlham çox işlər görür. Həm o tərəfdən ki, İlham dünyada tanınmış bir cüdoşuya çevrilib. İki qat paralimpi çempionudur. Eyni zamanda da Azərbaycanda cüdo məktəbinin bir təmsilçisi kimi o öz timsalında bu sahəyə çoxlu gəncləri toplamağa çalışır və ona baxaraq gənclər çalışırlar bu idmanla məşğul olsunlar. İlham çalışır yaşadığı Sumqayıt şəhərinin ictimai həyatında çox fəal iştirak eləsin. İlham çalışır Olimpiya və Paralimpiya komitələrinin
fəal, həyatında fəal iştirak eləsin, gənclərimiz arasında olsun, məktəblərdə olur, gənc judoçular üçün master klaslar keçirir. Təbii ki, sizdə sual yarana bilər ki, biz bu boyda həcmdə işi İlham nə vaxt çatdırır? Onun istedadı məhz ondan ibarətdir ki, bu həcmdə işin öhdəsindən gələn bir insandır. Bu həyatda bilirsiniz ki, görmür. Amma buna baxmayaraq, bizim işlərimizin hesab edin 90%-ni İlham həll edir məsələlərimiz. İlham bugün müasir Azərbaycanda gənclərin həqiqətən bir simvoluna çevrilib, idealına çevrilib, bir qəhrəmanlıq simvoluna, insanlıq simvoluna, Azərbaycanı ürəkdən sevən bir insanın simvoluna. Açılışa baxdıqda onun həqiqətən o səhnəyə çıxıb və o məşəli gətirməsi gözlənilməz oldu. Hər bir insan üçün, hər bir onu sevən şəxsin demək olar ki, insan olub ki, həqiqətən qohum qardaş içindəki göz yaşlarını gizlədə bilməyib. Məşəli Azərbaycanın görkəmli idmançısı gətirir. Paralel cümlü üzrə 2 dəfə qızıl medal qalibi İlham Zəkiyev. Avropa oyunlarının açılışı zamanı heç kimi xəbəri yox idi ki və böyük bir sir idi ki, Məşəli məhz İlham mərkəzi stadionuna gətiriləcək, olimpik stadionumuza gətiriləcək. Hətta heç bizim də xəbərimiz yox idi. Və biz hamımız orada, arenada olduğumuz zaman İlham mənə belə deyək, açılış məqamında telefon açır. Məndən soruşur ki, İlham əmim, siz harada oturmuşsunuz stadionda? Mən deyirəm ki, İlham, filan stadionun filan hissəsində oturmuşam. Deyirəm, niyə soruşursan ki? İstəyirəm, deyir, sizə əl eləyim. Yəni, haradasa işarə nə verdi ki, İlham əmim, nəsə olacaq, nəsə bir qeyri-adi bir şey olacaq, onu gözləyin. Yəni, mən artıq İlhamın o sözlərinə uyğunlaşan adam ki, bunu hiss elədim və bildim ki, indi nəsə stadionda olmalıdır və həmin məqamda da o daxil oldu Məşəlinin əlində. Bakıda keçirilən Avropa oyunları və orada final görüşündən qabaq mənə dedilər ki, cənab prezident gəlir sənə final görüşü baxmağa. Bu mənim həyəcanımı, mənim məsuliyyətimi bir an artırsa da, mənim gücümdə bir o qədər də artırdı. Mən bilirdim ki, finalda mənim uduzmağa haqqım yoxdur. Nəzər alanda ki, mən güləşirdim İyun ayının 26-sı bildiyinizə görə də Azərbaycanda silahlı qüvvələrin yaranması günüdür və mən cənab prezidentə ateşkahda söz vermişdim ki, İyun ayının 26-sı mən tatamiyə çıxacam və çalışacam Ali Baş Komandanımıza bir medal hədiyə edim. Onda Mehriban xanım da cənab prezidenti mənə deyir ki, İlham, səndən yalnız qızıl gözləyirəm. Ki, mən verdiyim sözü yerinə yetirdim. Təltif olunmada cənab prezident, yəni mənə boynuma medal asanda ilk əvvəl mən onu silahlı qüvvələr yaranması günü münasibətlə təbrik elədim Ali Baş Komandamızı və onu dəvət elədim fəxri kürsüyə və
fəxri kürsüyə çıxanda mənə dedim ki, Cənab Ali Başkomandan əsgər Zəkiyev verdiyiniz döyüş tapşırığını yerinə yetirdi. O da məni qucaqlayıb təbrik elədi və dedi ki, İlham Azərbaycan sənə fəxr edir. Bu çox sevincli, qürur verici anlar idi. Çox məsuliyyətli idmançıdır. O dərk edirdi ki, Azərbaycanda bu yarış yüksək səviyyədə olacaq, həm də doğma publika arasında güləşmək iki qat məsuliyyətdir və o bu məsuliyyəti dərk edərək yəni həqiqətən çalışdı, çox əziyyət çəkdi. Həm o Yaponiya təlim məşqdə gündə 2 dəfə görüşlərimiz olurdu. Orada Avropanın demək olar ki, Yaponlardan savayı dünyanın bir 50-60 ölkəsi qatılmışdı həmən bu təlim məşqə. Və İlham orada demək olar ki, gündə 10-15 görüş onlarla görüşürdü, güləşirdi. Yəni, baxmayaraq ki, onlar olimpiyaçılardır, yəni sağlam idmançılardır. İlham ona baxmayaraq onlarla başa-baş güləşirdi, hətta qalib də gəlirdi. Avropa oyunlarından sonra Müdafiə Nazirliyinin xətti ilə biz ön cəbhəyə əskərlərlə görüşə yollandıq. Yəni, əskərlər ön cəbhədəki əskərlər məni görmək istəyirdi. Biz də Şəmkirdən başlayaraq Muraldağ, yəni ki, oradakı bütün postlara getdik. Ön cəbhədə olan əskərlərimizdən görüşdük. Goranboya getdik. Ağdam, Füzuli, Beyləqan və özüm qulluq elədiyim hərbi hissəyədə getdik. Sonuncu getdiyimiz yer mən qulluq elədiyim hərbi hissə oldu. Biz orada əskərlərlə görüşdük və kəşfiyyatçılara, mən özüm kəşfiyyatçı olmuşam, kəşfiyyatçılara mən Avropa oyunlarında dalğalandırdığım bayrağı aparmışdım. Ora bayrağı onlara təhvil verdim komandirimizə ki, mən indi hal-hazırda idmançıyam, mən idman arenasında bu bayrağı dalğalandırdım və siz də hərbiçi olaraq inşallah yaxın gələcəkdə işğal olunmuş torpaqlarımızı azad edib bu bayrağı Şuşada, Xankəndidə dalğalandıracaqsınız. Onlar da and içilər, söz verdilər mənə ona görə. İnşallah yaxın gələcəkdə o gündə millətimiz o qələbəni də bayram edir. İlhama ən çox təsir edən, bilirsiniz ki, bu gün də bizim cəbhə zonasında bizim şəhidlərimiz olur. Siz inanın ki, İlham elə o xəbərləri eşidəndə və yaxud ölkəmiz haqqında, dövlətimiz haqqında hansısa bir mənfi və yaxud hansısa bir xoşa gəlməz hadisələrdə İlham həddən artıq həyəcan keçirir. Ən çox həyəcanı onun bizim Qarabağda nəsə bir hadisə baş verərsə və yaxud hansısa bir şəhidimiz olarsa, İlham həmən günü özünü çox həddən artıq hiss edir. O həyatı yaşayır. Ona görə ki, sizdə İlhamın həyatı haradan başlayır. Səmimi olmalıdır insanlar, yalancılardan zəhləm gedir. Xoşum gəlir yalan danışan insanlardan. Uşaqlarıma da tövsirəm ki, yalan danışmasın. Yəni, acı da olsa, yəni, həqiqəti desinlər. Ay, sağ ol, dinə. Bak, oğlan, bak, indirmiş. Atam indirib. Atam indirib əskərlər, kim var? Dəstə neyə nəcəz bin? Neçə almışsan bin dəstə? Dəstədən 5 almış. Nədən? İngilis. İngilisə nə idi bin, İngilisə nə dəstə? İngilis dilindən mətn danışdım. Aynur, qızım, sən neçə almışsan bir? 5. 5. Allahımdan çox xoşadım ki, bu həyatda İlham kimi insan mənim rastıma gəlib, İlham kimi insanla mən dostluq edirəm. Bir faktı qeyd edim ki, bugün İlham Azərbaycanda elə bir insana çevrilib ki, bütün ictimaiyyət onu tanıyır. Azərbaycanda elə bir tədbir olmur ki, İlhamın iştirakı olmasın. Azərbaycanda elə bir böyük bir hadisə olmur ki, İlham onun məhz mərkəzində olmasın. Ona görə də bu insan, dostumuz özü bu hörməti qazanıb, özü bu yolu öz üçün açıb. Şükürlər Allah olsun ki, bizim komandamız çox mehriban. Çox gözəl komandadır. Məhz bizim idmançılarımızın qələbəsində də böyük bir rol oynayan bizim
belə deyək ki, komandamızın sıx dostluq şəraitində olmasıdır və bunun da bu sıxlığını yaradan yenə də ilhamdır. Orada olduğumuz müddətdə də Olimpiya kəndlərində olduğumuz müddətdə də İlham öz belə deyək qeyri-adilini göstərir, öz zarafatından qalmır. Dostları öz ətrafında birləşməyə çalışır və çalışır dostları çevirir, aparsın bir ekskursiyalara, gəzdirsin həmin o gözəl şəhərləri. Baxmayaraq ki, İlhamın belə bir gözlə onun problemi var, amma digərləri qoymur oturmağa, hamısını qoşur özünə və aparır gəzdirməyə. Bu insan həyatda olan, cəmiyyətdə olan problemlərlə bağlı, hər bir şeylə bağlı, yəni çox zarafatçı, çox hazır cavab. Ofislərə Rafaelin da bir zarafatı oldu, elə ilk görüşdə. Bu günlərdə oturmuşuq bizim ofisdə, mən, Coşkun, Rafael, İlham nəsə oradan buradan söhbət edirdik. Birdən Rafael istədi zarafat eləsin İlhamla, qayıt ki, bildiniz də, yəni Rafael İlhamla zarafat eləmişdir. Qayıt ki, İlham mənlə güləşə bilərsə, ya, Rafael. İlham, qəlçi Rafael. Quranda belə bir ayə var. Bilərəkdən özünü təhlükəyə atmaq günahdır. Amma ilk tanışdığımız, mən deyərdim ki, elə oldu ki, elə bil ki, biz çoxdan da tanışırıq İlhamla. Yəni, çox müşahidə sözünə qüvvət. Münasibətimiz çox isti, çox belə gözəl, aurası çox nə tərdim, işıqlı, bir çox gözəl insandır. Onun o qədər gözəl daxili var ki, o qədər gözəl əsas deyil, o bəsirət gözünün açıq olsun. Bu insanın elədiyi əməllər, gördüyü işlər, ailəsinə olan münasibəti, insanlara, dostlarına olan münasibəti, öz işinə, dövlətinə, prezidentinə olan münasibəti, mən deyərdim ki, bütün insanlar belə olmalıdır. Yəni onun kimi vətənini sevən, ailəsini sevən, dostunu sevən, bayrağını sevən. Yəni bu insan o qədər pozitiv bir insandır ki, o qədər yəni ürəyi geniş bir insandır ki, bu hər dəfə bizlə görüşəndə biz deyirik ki, biz nə qədər yorğun da olsaq, nə qədər qayğılarımız da olsa, yəni ikimizdə bir problemimiz də olsa, o qədər bir geniş ürəklə bunu qarşılayırıq. Bu bizi qarşılayır. Çox həyat sevər bir insan. Hətta mən sizə inandırıram ki, ola bilər ki, problemi olan bir insan onunla zəngləşib tam rahatlıq da tapa bilər. Necə ki, biz hər bayramlarda tez-tez zəngləşirik, mesajlaşırıq. Açıq, hamımızı qabaqlayır. Bəli, hamı qabaqlayır bütün bayramlarda. İlham həm də çox tək fiziki yox. İlham həm də mənəvi çox güclü insandır. Ümumiyyətlə danışığından, zarafatlarından görürsən, eşdirsən, yəni başa düşsən də insan həyata nə tər baxar. ...2012-ci ildə İstanbulda Beynəlxalq təlim məşq toplanışıda olimpiyatçılara. Mən də qoşulub gelmişdim bunlara. Təlim məşq toplanışı indi axşamda istirahat edirik. Otaqda uzanmışam, birdən qapı döyüldü. Hamımızın fəhri olan Elnur Məhəmmədi. İlham aç qapını, gəldim, açdım qapını. Oğlum, qaranlıqda necə oturmuşsun? Halal deyir, qaranlıqda qapını necə açdım? Mən zalim oldu, qaranlıqda iki dənə olimpiyat olmuşam. Biraz pis oldu, deyir, qucaqladım. Deyir, valla deyir, mən elə demək istəyir. Ki, yaxşı da şey, problem yoxdur, qucaqladı şeylər. Bakıda ənənəvi böyük təbliğə serialı yarış yerdi, Grand Prix yarışı idi və yarışdan sonra beynəlxalq yarışda olimpiyatçılar. Yarışdan sonra onlar qaldılar təlim məşqləri, mən də getdim, qoşuldum orada, ağır çəkilər çox idi, getdim orada təlim məşqi, qoşuldum onlarla məşqili və məşqin əvvəlində biz əvvəlcədən elə bir yaxınlaşırıq rəqiblərə deyirik ki, məsələn, birinci görüşlərlə güləşəcəm, ikinci görüşlərlə. Orada bir türkəli bir idmançı var idi, ağır çəkilir, Rəmzi, qoca türk. Yəni, yaxınlaşdım ona ki, Rəmzi, ikinci görüş boşsan, deyir, hə, boşam, işləyərik, inşallah. Məndən sonra sənin ismin nə deyirəm? İlham. O mənim belə diyandı, bir anlıq diyandı, İlham Zəkiyev, sən misin? Deyirəm, bəli, mənim. İkinci görüşmü onu tapa bilmədim, biz qorxmuşdu, qaçmışdı, tapa bilmədim onu ikinci görüşmü. Həmişə bizim daimi qonağımızdır konsertlərdə.
Rafael Coşun ən böyük problemi oturub müzakirə edəndə ki, müşüq elə olsun ki, qabaqda elə insanlar otursun ki, biz enerji ala bilək. Səhnədə yəni aktyor üçün o böyük rol oynayır. Yəni bir neqativ baxışlı insan zalda əyləşdirsə, istər-istəməz təsir eləyir. İlham o tamaşaçılardandır ki, Rafael Coşun səhnədə İlhamı görəndə və İlhamın gülüşünü görəndə, eşidəndə, bunlar elə ləzzət alırlar ki, ləzzətlə oynayırlar ki, elə bil ki, bir tamaşaçı üçün oynayırlar. Bu psixoloji olaraq elə bilsən ki, bax, zarafatı və zarafatı tutmaq məqamı var. Ha. Elə zarafat var ki, zalın 80% başa düşməyə bilər və əksinə 20% başa düşə bilər. İlham artıq sonuncu kəlmə yetməmiş, artıq bir söhbət nədən gedir. İndi düzdür, yanında da vizual məqamları yanında olan insanlar ona deyirlər, hansı paltadır, nədir, mən bu təxmini təsəvvür eləyir. Yəni o tamaşaçı kimi də çox gözəl tamaşaçıdır İlham. Sonra bu Məkkədə bir dənə belə bir hadisə oldu. Minadayıq palatkadan çıxıram bir nəfər yaxınlaşır. Qardaş, salam eləyikim, əleyküm əsalam. Qardaş, bir dənə sual verim sənə, deyirəm, ver, problem yoxdur işlə. Qardaş, o Rafaillə Coşqunun konsertində qabaqda oturan oğlan sənsən, dedim, bəli, mənəm. Çıxdı getdi, elə xəttirmə deyirdi, amma sonsuz, nə yox, sıra günü Avrupa ilə anadırmışam, heç olmaz onu deyin, tələ də. Böyük insanlardan biri demiş ki, xoşbəxt o insandır ki, evdən işə sevə-sevə gəlir və işdən evə sevə-sevə gəlir. Mən o xoşbəxt insanlardanım, çünki sevdiyim işdən məşğulam və işdən evə də sevə-sevə gəlir. İlham ən əsası odur ki, gözəl ailə başçısıdır. İlhamın gözəl bağları var və mən bir şey də qeyd edirəm ki, hal-hazırda İlhamın oğlu mənim yanımda məşq edir. Yəni, cüdo ilə məşğul. Mən idmanı cüdo növü ilə məşğul olurum. Həm ata məşğul olur deyə, həm də bu idmanı sevirəm ona görə. Ata evdə fəndlər mənə öyrətir, ata ilə hərdən bir güləşirik elə belə. Mənim ən çox tapanca fəndindən xoşum gəlir. Atamla fəxr edirəm. Öyəndə həkim, xəstələrə baxmaq istəyirəm. Ən böyük arzum da ata yarışlara gedəndə birinci yerə çıxsın. Ailəsinə çox bağlıdır, qohum qardaş istəyəndir. Yəni ki, istəməz ki, hansısa bir qohumuna, qardaşına, dostuna, yaxınına hansısa bir hadisə baş versin və yaxud da ki, onun hansı bir çətinliyi olsun, hər dəqiqə onların köməyinə gəlir. İlhamın xarakteri, onun aldığı tərbiyə Azərbaycan xalqının milli mənəviyyatına əsaslanırdı. O, nə danışığında, nə hərəkətində bir qüsur bıraxmazdı. Onun xəstə olduğunu mən hiss etmirdim. Mənim qarşımda həmişə adi xəstə yox, beyin travması almış xəstə yox, böyük şəxsiyyət dururdu. Onun bütün dünyaya baxışında qürur hiss olunurdu. O, xəstəliyə tabi olmamışdı sadəcə olaraq. Yəni, erməninin atdığı bir güllə onun ancaq gözünün işığını almışdı, amma onun zəkasını söndürə bilməmişdi. İlham, yəni öz zəkası ilə təkcə özünü yox, o bütün Azərbaycanın adını yüksəyə qaldırırdı. İlham böyük bir əfsanəvi idmançı olduğu ilə bərabər, İlham böyük bir insandır. İlham gözəl ailə başçısıdır, gözəl dostdur, gözəl yoldaşdır və gözəl idmançıdır. İlham
Mən deyərdim ki, həqiqətən mən İlhamla fəxr edirəm. Əsas bugünkü hədəfimiz gələn il Rio'da keçirilən növbəti Paralimpiya oyunlarıdır. İnşallah ora vəsiqəni təmin eləmişik. Və hal-hazırda indi hazırlığımız gedir. Noyabrın axırı bizdə Portuqaliyada Avropa çempionatı keçirilir. Sonuncu yarışda Olimpiya oyunları qabağı. Orada da özümüzü göstərmək inşallah. İdman bu mənim işimdir və hər bir işə sevə-sevə yanaşanda, o işi sevəndə, o işdə onda nəticə də olur. Həyatda elə insanlar var ki, onların qəlblərinin nuru ətrafdakı insanlara həyat eşqini bəxş edir. Tanrı ilhamdan insana ən əziz olan gözünün işığını alsa da, ona sonsuz ünvanlar qədər elə bir nur bəxş edib ki, bu nur, onu tanıyan hər kəsin ürəyində İlhama qarşı sevgi ocağını alovlandırmağa yetər. İlham bir dəfə etiraf edib ki, bu dünyada onu ən çox təəssüfləndirən övladlarını görə bilməməsidir. Amma yenə də nə yaxşı ki, Tanrı İlhama ən böyük və ən təmənnasız məhəbbəti büruzə verməyi bacaran üç cüt məsum baxışları bəxş etdi. Həyat isə hər zaman gözlənilən və gözlənilməyən möcüzələrlə zəngindir. Gün o gün olsun ki, İlhamın gözlədiyi möcüzə bir gün reallığa dönsün.